Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Salatu vesselamu ala eşrefil enbiya ve mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şerah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Birincisi, aziz kardeşlerim, ilk önce özümə, sonrasında her birinizə ucuğa büyük olan Rabbimizden haqq təqvası ilə qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Allah Subhanahu wa Taala'dan qorxmaq, Allahın əmrlərini yerinə yetirmək, nəyə ki bizləri qadağan edibsə və nədən ki çəkinmə əmr edibsə, o şeylərdən uzaqlaşmaqla bu sifəti qazanmaq olar. Və ilk öncə Rəbbimizə sonsuz sayda həmd sənalar olsun ki, Allah Subhanahu wa Taala bizi bu mübarək Ramazan ayına yetişdirib və dua edirəm ki, sona qədər bu Ramazanı bitirməyi bizə nəsib etsin. Bu ayda tutduğumuz orucları, etdiyimiz ibadətləri Allah Taala öz dərgahında qəbul buyursun. Və həmçində dua edirəm ki, Allah Subhanahu Taala bu Ramazan ayında iftar verən qardaşlarına, Allahın mülklərinə bərəkət versin. Çünki bir iftar, yəni oruç tanı doyuzdurma, yəni onun qazandığı savab qədər iftar verən insan da bu qədər savab qazanır. Qısa təravih namazı haqqında danışmaq istəyirəm. Təravih namazı bilirsiniz ki, Ramazan boyunca qılınan bir ibadətdir. Ona görə də İbn Həcər Rəhməhullah deyərdi ki, Ramazanda iki cihad var. Bir, gündüzləri oruç tutmaq, insanın öz nəfsini yemək, içməkdən, şəhvətdən saxlaması və həmsinin gecələri qiyamda, yəni ibadətdə keçirmək. Ona görə də Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, eyni məzmunu hədis birində deyir ki, mən samə, kimdir oruç tutarsa Ramazanda, keçmiş günahları bağışlanır. Birində deyir ki, mən qamə, kimdir qiyamda keçirlərsə, Ramazan ayına onun günahları bağışlanır. Ona görə də kim bu ayı ibadətlərini edərsə, gündüzləri oruç gecələri tərəfinə, Allah Subhanahu taala onun keçmiş günahlarını əfv edər, günahlarını bağışlayır. Bu təravih namazı barəsində bilirsiniz ki, müəyyən rəylər var, hansı ki, 11 rükət deyənlər də var. 23 rükət qılmaq deyənlər də var. Bu barədə danışacağım. Hər iki rəyi də zikr edəcəm. 11 rükət deyənlərin dəlili nədir və onların nəyə əsaslanırlar. Həmçində 23 rükət deyənlər və onların dəlilləri nədir? Təravih namazı sünnədir. Allah Rəsulü sallallahu əleyhi və səlləmin sünnəsidir. Və Peyğəmbərimizin zamanında təravih adlanmazdı, gecə namazı idi. Təravih sözü sonradan, necə məsəl biz bilir, vitr namazı, duha namazı, bu var idi. Lakin Allah Rəsulü zamanında bu yox idi, bu sonradan sahabələr tərəfində, Ömər radiyallahu tərəfində nədir? İstirahət olduğu üçün 4 rükətdən sonra, 2-2, 4 qılıb, sonra istirahət edir, yenidən 4 rükət qılıb. Ona görə, arada istirahətə görə bu adı verilib ona, təravih namazı. Və gecə namazının fəziləti barəsində nə gəlibsə hədislər, eynilə təravihə də aiddir. Gecə namazının fəziləti barəsində nə hədislər gəlibsə, hamısı təravih namazına da aiddir. Həm tək qılına bilər, həm də cəmaatla qılınır. Və İmam Nəvvi rəhməhullah deyir ki, əfsəli cəmaatla qılmaqdır. Əfsəli cəmaatla qılmaqdır və ən gözəl vaxtı da deməli, fəcrə yaxın, yəni sübh namazına yaxın nə etməyi? Qılmaqdır. Hərisi bir saat qalmış sübhə durub qılsan, bu ən əfsəl vaxtdır. Çünki gecənin üçdə biridir, ən gözəl vaxtı o vaxtı qılmaqdır. Və işə namazından ta fəcr namazı arası qədər olan məsafədə, yəni bu təravih namazlarını qılmaq olar. Təravih də dediyimiz kimi gecə namazlarını sadəcə necə ki, Ramazanda bu təravih adlanır. Başqa aylarda artıq qiyamun leyldir, təhcüddür. Yəni, bu cür nə adlar var? Vitr namazı və s. gecə namazları adını daşıyır. Və Allah Rasulü sallallahu aleyhi ve sellemdən Ayşədən soruşurlar ki, Allah Rasulünün Ramazanda ibadətləri necə idi? Və Ayşə radiyallahu deyir ki, Səhih Buxar Müslim keçən hədisdə deyir ki, Allah Rasulü Ramazanda, istər Ramazanda, istər Ramazandan başqa bir aylərdə 11 rükətdən artıq namaz qılır. Bu, Ayşənin sözüdür, Peyğəmbər s.ə.v-dən istirahat edir və deyir ki, 11-dən artıq qılmaz və Allah Rasulü sonra deyir ki, 4 rükət qılar, yəni 2-2 qılar, 4, istirahat edərdi, sonra da nədir? 4 rükət qılar və sonunda 3 rükət qılaraq vitrində nə edərdi? Namazı tamamlayardı. O alimlər ki, hansı ki deyirlər ki, Peyğəmbər s.ə.v 11-dən artıq qılmıyor, bu dəlilə səslanır. Onlar, məsələn, Şeyx Albani rəhməhullahın xüsusi bir kitabı var, Salatü Təravih, Təravih namazı haqqında və Şeyx Albani 11-dən artıq qılmağı görmür. Və o gələn əsərlər ki var, hansı ki, indi biz zikr edəcəyik, ki, hansı ki, səhabələrdən gəlib ki, onlar 23 qılardılar,
Bu barovayətlərin əksəriyyətini isə zəif görür. Şeyh zəif gördüyü kimi o əsərləri. Ona görə də deyir ki, yəni 11-dən artıq qılınmazdır. Lakin 23 rükət qılmaq və qılanlar da İbn Ömər radiyallahudan gələn hədisə əsaslanırlar və onlar İbn Ömər radiyallahu deyərdi ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin gecə namazları barəsində soruşulur və o deyərdi ki, gecə namazları 2 rükət 2 rükət idi. Və say qoymur. Onun ilalimlər deyirlər ki, say qoymadığı üçün insan gecə namazlarını 2 rükət 2 rükət nə qədər istəsə qıla bilər. Və İbn Qudam rahimahullah Həmbəli məhzəbində olan böyük alimlərdəndir. Əl-Muğni adlı kitabı var. Böyük fikri bir kitabdır. Həmbəli məhzəbinə aid. O deyir ki, Hənəflərə görə 20 rükət, Şafi məhzəbinə görə 20 rükət, Hənəflərə, Maliklərə, deməli, İmam Əhmədə görə 20 rükət, Məliklərə görə isə 36 rükət nədir qılmaq icazəlidir. Bu, Mədinə əhli üçün. İmam Məlik deyir ki, Mədinə əhli üçün 36 rükət qılmaq nədir? İcazəlidir. Və hətta İmam Əbu Hanifə rahimahullahdan və həmçə Hənəflər icma gətirirlər ki, 20 rükət qılmaqda heç bir problem yoxdur. 20 rükət qılmaq olar və həmçində əlavə ilə 3 rükət qılsan olur 23 rükət. 23 rükət qılmaqda heç bir problem yoxdur. Hətta məsələn Hənəfə məhzəbinin alimlərindən olan şeyxlərdən biri deyir ki, deməli 20 rükət təravih qılmaq 10 dənə salamla. Yəni 2 rükətdən bir salam verməklə. Və həmçində 5 dəfə istirahat etməyə, yəni 4-4, 20-ni böləndə 4-4, 5 dəfə istirahat etməyə. Dəlilləri nədir? Dəlilləri Ömər radiyallahu gələn rəvayətlərdir ki, hansı ki, bir çox müsənnəf və musnəhdlərdə gəliblər bu əsərlər. Ömər radiyallahu məscidlərdə cəmaatın pərəm-pərəm 5-10 nəfər ayrı-ayrı təravih namazları Ramazanda qıldığını görür. Və deyir ki, necə gözəl olardı ki, bunları bir imamın arxasında nə etmək, toplama birləşdirmək və Ubey ibn Kəbin və həmçinin Təmim əd-Dəri radiyallahu anhın imamlığı altında onları birləşdirir ki, onun arxasında qılsınlar namaz hamısı. Və hətta Ömər radiyallahu sonra Osmanın xilafəti zamanı, Həzrət Əlinin xilafəti zamanı bu eyni qaydada da davam edir. Bütün insanlar bir imamın arxasında namazlarını qılırlar və Həzrət Əli deyər ki, Allah Ömərə rəhmət eləsin. Çünki o, bizim məscidləri nə etdi? Nurlandırdı. Quran tilavəti ilə. Quran tilavəti ilə nurlandırdı. Ona görə də icazəlidir ki, Ramazan ayında kimsə surələri Quran-ı Musafdan əlində tutub nə edə bilər? Uzun surələri əlində tutub oxumaq icazəlidir. Və gördüyünüz kimi, qardaşlarım, yəni Şeyx Ruslan İbn Teymiyyə rahimahullah da öz fətva kitabına gətirir. Ki, Məliklərə görə, Şafilərə görə, Hənəfilərə görə, İmam Əhmədə görə 20 rükət qılmaq icazəlidir və bu da bir çox əsərlərdə varid olmuşdur. Və hər iki rəy də səhidir. 11 rükət qılmaq da səhidir. Əgər kimsə bu rəyin dəlillərini güclü görürsə, bunu götürür. Kim ki, 20 rükət qılırsa, eyni qaydada nədir? Səhidir dəlillər. İnşallah ki, hər ikisində kim üçün dəlillər daha önəmli, güclü gəlirsə, onu götürüb əməl edə bilər. Və bir tərəf, digər tərəfi qınamamalıdır ki, sən niyə görə bu qədər qılırsan və yaxud sən niyə görə imamın arxasından tez çıxdın, getdin. Yəni, burada heç bir problem yoxdur. Və deməli, bir şey də qeyd edeyim ki, deməli, qiyam, təravih namazları, dediyimiz kimi, Ramazan boyunca qılınır. Və alimlər deyirlər ki, əgər bir imam namazın haqqını verirsə, yəni namazın haqqını verirsə, namazın haqqı nədir? Rukusunu, səcdəsini, hamısından gözəl şəkildə, Allah var, əmr etdiyi şəkildə etmək. Yəni, bir var ki, bir saata 20 rükət qılır, bir də var, bir saata 11 rükət qılır. Hansı daha əhsərdir? Sözsüz ki, 11 rükət qılmaq. Və həmçində alimlər deyirlər ki, imam cəmaatı nəzərə almalıdır. Yəni, cəmaata baxmalıdır, qocası, uşağı, körpəli və yaxud da gələn varsa onlara nə etməlidir? Çalışmalıdır ki, namazı uzatmamaq. Həmçində qunut dualarını uzatmamaq. Yəni, elə qıldırmasın ki, arxada olanlar nə etsinlər? Desinlər ki, buna var, bu boyda namaz uzadarlar. Yoruldu. Çünki axşam vaxtında insanlar işdən gəlirlər, yorğun olan olur. Ona görə imam bütün bunları hamısı nə etməlidir? Mütləq şəkildə fikir verməlidir. Bu təravih namazı haqqında qısa məlumat idi. Allah Subhanahu taala dua edirəm. Bizə eşidib faydalanmaq istəyirəm. Qardaşım sualı var. Demə Ramal Əsgərov sual verir ki, salam aleykum qardaş. İftar vaxtı azan eşidəndə birinci
namaz qılmalıyıq, yoxsa oruc açmalıyıq? İftar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsi budur ki, əgər iftarın vaxtı girsə, azan verilsə, xurma ilə bismillah deyib açardı Allah Rəsulu, xurma olmazsa suyu da açırdı. Ondan sonra durub namazı qılıb, sonra gəlib oturub yemək yeyirsiniz. Birinci iftarı açırdı. Bəli, birinci iftarı açırdı.